Demirəm dünyada elə yaşayım, ömrüm başdan başa kefdamaq ola. Deyirəm, həyatda daş da daşıyım, tək bu aləmdə canım sağ ola. Çağlar gözəl ola bu çağlar kimi, təbim də qaynaya bulaqlar kimi, dayana dövrəmdə bu dağlar kimi, dostlar, ətrafımda cağbəcaq ola. Mən də gül bitirəm güllər içində, bu süsənlər, bu sünbüllər içində, ucalda baş meyllər içində, gənşərim, al günəş, arxam dağ ola. Yayınız yaylaq, qışınız qışlaq içində olsun. Yazınız ayransız, qışınız yorqansız olmasın. Qarlı qışınız olsun, kölgəli yayınız, qarşı gələn qış, harda qışlasa da, uşaqlarınızın, oğullarınızın, balalarınızın, qızlarınızın canında qışlamasın. Sevgili vətəndaşlar, sələm. Bir gözəl çillə axşamı ilə qulluğunuz yox. Günah sevədən yayınlanan bir proqramla bu gündə bir mahana bulduq, bir şans gətirdi. Yenə bir başqa gündə, başqa pəncərədən, başqa bir görüşdən sizinlə bir yerdə evlərinizə qonaq olduq. Bu gün çox gözəl bir gün olduğunu və eyni halda çox önəmli bir gün olduğunu hamımız bilirik. Hər şeydən öncə mən növbəti verirəm qardaşlarıma, sizə səlamlarını, sözlərini getirsinlər. Birazdan yenə mən qulluğunuzuyam. Buyur, Dünyana bəy. Gəl yenidən eşqi biz adlandıraq. Bu məzəli şərbəti dadlandıraq. Qaf quşunun qol qanadı sınmada, gəl bu quşu bir də qanadlandıraq. Yad özünü eşqə qahım sanmada, eşqimizi gəl yada yadlandıraq. Nur dənizin bir qədəhi ilə içək, eşqimizi gün kimi parlandıraq. Eşq obasından Azəriyyəy bəy, daxı məcnun köçüb. Canım. Eşq obasından daxı məcnun köçüb, leyli tapaq, yurdu abadlandıraq. Mən də öz növbəmdə səlamlarımı, saygılarımı çatdırıram əziz həmvətənlərimizə, dünyanın başa-başında yaşayan soydaşlarımıza, türklərə, özəlliklə bugün Güney Azərbaycanda çillə gecəsini keçirdirlər. Əlbəttə, Azəriyyəy, bunu da deməliyik ki, biz bir gün qabağa keçmişik. Çillə gecəsi, yəni sabah, güneydə sabah çillə gecəsini keçirdəcəklər. Ona görə o Şivaza getmişik. Nə gözəl. Ay, sağ ol, onlar nə olacaq? İki gün çillə ilə yaxın eləcək. Bəli, öz saygılarımı çatdırıram. Buradan öz sevgimi və məhəbbətimi bütün seyircilərimizə çatdırıram. İnşallah ki, bu günümüz sizinlə birlikdə yaxşı bir, bir gecə olsun, bir çillə gecəsi keçirdək. Və buradan yeri var, bir daha da təbrik deyəm. Bugünkü gündə o nişanlı qızlara, nişanlı olanlara bu çilləlik gələr. Yəni, onlara da təbrik deyirəm, arzum bu da ömür boyu qoşa qarısınlar. Var olasın. Bugün çox iki əziz qonağımız vardı. Birisi Rıza qardaşımız Cavad Sadə, birisi də Yaşar qardaşımız Əsədidir. Bugün istəyirəm ki, onlar da danışandan sonra gözəl bir paylaşımımız olsun, gözəl bir danışığımız olsun ortamımıza. Biraz çay içəcək, biraz meyvədən yiyəcək. Hər halda bugün dəbimizi başardığımız və imkanlarımızın olduğu qədər yaşayacaq. Buyurun. Mən də səlam deyirəm əziz tamaşaçılarımıza və bütün millətimizə ki, dünyanın başa-başında yaşayırlar və bu gecəni hər yerdə olsalar qutlayırlar. Necə ki, bu gecə bütün azərbaycanlılara həmişə bir şey xatırladır. O da bu ki, qaranlıqlar hər zaman bitəcək. Nə gözəl, bə. Doğrudur. Buyurun, Yaşar bəy. Payız gedir, sonra boran qar gəlir. Sufralara halva, qarpız, nar gəlir. Çillə gecə el obanı şad edib, bizim yurda elə bil bahar gəlir. Hörmətli tamaşaçılar, ümid edirəm ki, hər zaman vətənimizə, özəlliklə Güney Azərbaycana, hər getməz Quzey Azərbaycanda vətənimizdir, hər zaman bahar içində yaşasın. Mən də bu əziz günü, əziz günümüzü, gecəmizi öncəliklə bütün dəyərli millətimizə, dünyanın başa-başında olan azərbaycanlılara səmimi qəlbdən təbrik deyirəm. Ümid edirəm ki, hər zaman ömürləri bu çillə gecəsi kimi uzun və dəyərli olsun və sabahı isə
aydınlıqlara uğrasın. Bu qədər məndən, çox sağ olun. İnşallah. Çox sağ olun. Çillə gecəsi Kuzey kürənin, yəni Kuzey bölümündə, yer kürəsinin Kuzey bölümündə 365 günün ən uzun gecəsi sayılır. Və demək olar ki, bir neçə nəzərlər vardı buna görə. Bəziləri bayramdır deyərlər, bəziləri isə deyirlər ki, yox. Çünki həyatın ən ağır günüdür. Bu günü insanlar bir yerə yığışırlar ki, qaranlıqlar çox olduğu üçün insanlar o qaranlığı, Rıza qardaşımız dediyi kimi, o soyuğu birlikdə bir süfranın, bir kürsünün başında keçirsinlər. Birazdan əldə etdiyim, oxuduğumuz, öyrəndiyimiz bilgilərin haqqında, yəni sizə açıqlama verəcək və burada paylaşımımız olacaq aramızda. Hər halda çillə haqqında da hər kimin hər hansı bir bilgisi vardır, ürəyim istər ki, bizdən paylaşsın. Bu gün şansımız olsa telefon bağlantılarımız olacaq, çox gözəl bir gün olacaq. Uzun-uzun müddətlərdən sonra sizin canlı-canlı səsinizdə biz eşidəcək. Yanar bəyə tapşıraq. Yanar bəy o gözəl səsi ilə, gözəl sənəti ilə bu gecəmizi, bu axşamımızı daha dəyərləndirsin. Yaşayasan Azəyə bəy, bəli, mənim gözüm üstə. Bilmirəm, əziz seyircilərimiz, belə deyim, bəlkə həmişə bizdən o milli mahnılar zat, bugün deyim elə, məsləhət bilsəz elə, əlimizdən gələn bir işlən o xalq mahnılarımız vardı ki, həm xalqımız onlara bilə xərəcata çatmaya bir işlənə xalq mahnısı ilə bu gecəni daha bir qorunu. Yəni bu gecənin əslində, Yanar bəy, nəfsi insanları şəngür saxlamaqdır, insanları sevinclə saxlamaqdır, çünki dediyimiz kimi, ən ağır gecə olduğu üçün insan qaranlıq devinə bilmirəm, soyuq devinə deyir ki, sən məndən başara bilməzsən. Mən bu gecəndə birlikdə qardaşımla, bacımla, ailəmlə birlikdə keçirdəcəyəm. Elədir. Bu gündə siz başardığınız qədər sənətinizlə şənlik verin bizim torpağımıza vətənimizə. Geçmişəm budallardan, budallardan Durma gözlü bulanlardan, bulanlardan Eşitmişəm yaxınlardan, uzaqlardan Sakit axan arazları Azərbaycan Sınamışam dostu yar Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan Eşitmişəm yaxınlardan, uzaqlardan Sakit axan arazlar Azərbaycan Sınamışam dostu yarı Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan
uşaq, sən bir ana, sən bir ana. Odur ki, bağlıyam sənə, mən sana. Mən bir uşaq, sən bir ana, sən bir ana. Odur ki, bağlıyam sənə, mən sana. Hangi səmtə, hangi yana, hangi yana. Hey uçsam da yuvam sənsən Azərbaycan. Elim günüm obam sənsən Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Hangi səmtə, hangi yana, hangi yana. Hey uçsam da yuvam sənsən Azərbaycan. Elim günüm obam sənsən Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Sən mənimsən, sən mənimsən. Yurdum, yuvam, məskənimsən, məskənimsən. El bilir ki, sən mənimsən, sən mənimsən. Yurdum, yuvam, məskənimsən, məskənimsən. Anam doğma, vətənimsən, vətənimsən. Ayrılar mı könül candan Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Yurdum, yuvam, məskənimsən, məskənimsən. Ayrılar mı könül candan Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Şirin canım sənə qurban Azərbaycan. Sağ olsun elimiz, sağ olsun xalqımız. Yaşayasız, çox sağ olun. Günəş ilinin, yəni, dey ayının biri ya Azər ayının sonuncu gecəsi, çillə gecəsi sayılır. Eyni halda da miladi ilinə baxanda 21 dekabrın 22-yə keçən gecəsidir. Bu gecə insanlar, dostlar, qohum, əqrəba hamı bir yerə yığışıb, qədim kürsü olardı. Biz də qədim havası ilə bir balaca bir kürsü qurmağı düşündük. İstisi də yaxşıdır. Çox da yaşayırıq burada biz. Amma biraz böyük qura bilmədik. Çünki qədim kimi kürsü qurmaq elə qədim adamların işidir. Onların əlindən gələr. Bəli, kürsü qurardılar böyüklər və bütün ailələr. Qohum, əqrəba hər yerdən gəlib birisinin evində o çillərini keçirərdilər. Meyvə yerdilər, bilmirəm, acildən, badamdan, püstədən, belə bir şeylər, şirinlərdən və beləliklə, gözəlliklə keçirdərdilər. Eyni halda, çillə gecəsinin ən önəmli üzvü sayılan qarpızdır. Qarpız çilləsiz, çillə qarpızsız olmaz deyərlər. Əsasən biz də bu gecə qarpızımızı çox axtarandan sonra bir qarpız hər halda tapıb almışıq, qoymuşuq ora. Amma deyir, öz aramızdır. Dedəmiz yandı bu qarpızı burada tapınca, ha? Amma bir şey deyim, məncə çox da gözəl qarpızdır. Çünki bəyə qəlimi vurdum mən. Belə idi ki, yəni qırmızı çıxacaq, gözəl çıxacaq. Təvəkkül olmağa kəsəndə biləcək. Mənim amma yadıma gəlmir. Elə yadıma gəlmir deyəndə, məsələn, belə gəlməsin, görürsən, Allah görürsən, neçə yaşım var. Məsələn, mən çillə qarpızını görməmişəm yaxşı çıxaq. Yox. Bu yaxşı çıxacaqdır. Çıxmasa nə olacaq? Çıxmasa? Çıxmasa mən sənə bir çay verəcəm. Çıxsa sən mənə bir çay verərsən. Bəy, məncə də yaxşı çıxacaq bu. Məncə də. Allah eləsin, yaxşı çıxsın. Vətəndən uzaqdayıqsa yaxşı çıxmalıdır. Tabu, onun boşluğu, nə ürəyimiz sevindirək. Yaxşı çıxacaq. Allahım, biz yəni onu istəyirik ki, valla yaxşı çıxsın, hala. Mən yaşımı görməmişəm, inşallah burada görürəm. O rahatlıqda kəsməyəcək qarpızı. Qədim qarpızın kəsməsinə görə də belə bir dəblər var idi. Necə kəsərlər, qarpızın özünün bir mərasim var. Birazdan sonra onları da açıqlayacaq. Böyüklərimiz bilir, amma biz bunları açıqlamaqdan hədəfimiz budur.
gənclərimiz, bacılarımız, qardaşlarımız, yeni yetmə uşaqlar bunları eşidib görsünlər. Qədim hər bir mahanadan insanlar kültürü diri saxlamaq üçün çalışardılar. Birdən təhsə meyvə yemək deyil, əlbəttə meyvənin özünün də nəfsi var, nədən o meyvə yeyilir, nədən qarpız yeyilir, deyək ki, qarpız qırmızıdır, insanlar istilik rəngidir. Bir də o yeməkləri hazırlarlar ki, insanın canına istilik versin soyuğun qarşısında, soyuğa yox desinlər. Və soyuğun haqqında çillənin özü nədir, çillə kimdir, çillənin dediyi nədir, düşüncəsi nədir, onun da haqqında danışacaq, amma başqa-başqa dəblər birisi budur ki, yığışardılar, tapmacalar deyərdilər. Tapmaca uşaqlar axtarıb taparlar. Ondan sonra yanıltmacalar var idi. Yanıltmacalar hər yəni, insanın dilinin gəlişməsinə kömək eləyən bir şeydir. Uşaqlar üçün uşaqları yığardılar böyüklər. Uşaqlar üçün öyrənmək idi, dillərinin gəlişməsinə daha təsəllüt tapsınlar öz dillərinə. Ki, indi biz uzun zamanlardır ki, bu dəblərimiz biraz rəngini əldən verib və bunu bilirik ki, çətinliklər nə qədər də çox olsa biz dəblərimizi unutmamalıyıq. Çünki bizi diri saxlayan, içimizdə yaşayan, bizi yaşadan kültürümüzdür. Tapmacalar var idi, yanıltmacalar var idi. Ya məsələn, nağıllar deyərdi böyüklər uşaqlar üçün. Eyni halda xatirələrdən, gülməli işlərdən, oyunlardan, bilmirəm, hansı yerlərdə tonqal qurub, ot yandırıb onun dövrəsə yallı getməkdən, belə-belə gözəl-gözəl dəblər var idi. Hər halda yeri vardı ki, cənə qardaşlarımızın gözəl səslərini, fikirlərini də eşirək, cənə devam etdirəcək bunu. Bəy, mən öncə bir şey demək istəyirəm. O da Azərbaycanımızın iyitlərindən, qahramanlarından bugün bu gecə və ya belə deyim ki, çillə gecəsi üçün biz bir gecə peşvazına getmişik. Dəyərli iyitlərindən vətən uğrunda mübarizə üçün və azadlığımızın, bağımsızlığımızın yolunda savaş üçün tutuqlanıblar. İran zindanlarında, məhbusxanalarındadırlar. Onları da bizim yad eləməyimiz məncə lazımdır. Çox sağ olun. Onlar ki, zatən heç vaxt ürəyimizdən, xatırımızdan yəni, çıxırlar. Bu gün Səid bəy Mətimpir olsun, Mahmud bəy Fəzli olsun və bir çox dostlarımız ki, ailələrindən uzaqdırlar. Çox-çox zor durumlarda. Özdə İranın o zindanlarındakı heç bir istilik, yəni bir sistemi filan işləmir. Bunlar çox pis durumlarda, pis şəraitlərdə bu soyuq gecəni necə geçirdirlər, onu da unutmayaq biz üçün. Onlar vətənimizin yolunda. Doğrudur, çox sağ olun. Torpaq yolunda qurban kim versə ömrü bir an, tarix bağında bağban bir gün alar o ünvan demişlər. Məncə Rıza bəyin yəni sözünə də yəni mən qatılıram. Çünki bizim dəblərimizin ən əsas payalarından birisi də budur. Biz hər hansı bir bayram olursa olsun, hər hansı bir münasibət olursa olsun, onun içində dəblərimizin birisi də budur ki, darda olan, çətinlikdə olan, bilmirəm, həbslərdə olan, ya xəstəxanada varsa biri, orada olan, evindən birisi ömrünü, həyatını dəyişmiş olan, yəni belə insanların ailələrinə gedib baş sağlığı vermək, yeri boşdur, boş olmasın demək və belə-belə onlarla görüşmək silirəhim deyirlər də, silirəhim eləməkdir. Hər halda Azərbaycan öz ədəbiyyatında da bunun başqa mənaları və başqa gözəllikləri var. Yaşasın Rıza qardaşımız ki, bu gözəl nöqtə işarə elədi, amma mən belə düşünürəm ki, Rıza bəydən bunu soruşam. Rıza bəy, sən haralısan? Hansı şəhərdənsən, Azərbaycanın hansı şəhərindənsən? Mən Təbriz... Hə, mən bilirəm, ha, yəni görənlərimiz üçün soruşuram. Təbrizin hansı məhəlləsindən? Təbrizdə Quruçay və ya indi Təvəkkülü deyilir. Buradan da öz ailəmə, dostlarıma və onlar ki, görürlər, hamısına salam deyirəm. Və yenə də bir gecə qabaqdan qutlayıram bunu. Özünüz də bilirsiniz, çildə gecəsi mənim də doğum günümdür. Hər il ikisi də bir-birinə tuşladığı üçün, demək, hər il biz bunu çox dostlarımla, ailəmlə birlikdə yığışmışıq bir yerə, çox gözəl xatirəli olub. İndi hər nəsə də iki ildir, üç ildir ki, Türkiyədir. Çox, demək ki,
o qədər şirinliyi yoxdur mənə. Yəni nə qədər də yığışaq, dostlarla sizlər varsınız burada. Heç zaman adam təhdid hiss edəmir. Amma yenə də bu qurbəti, belə bir gecəni qurbətdə çəkmək o qədər şirinliyi mənim üçün olmur. Əgər səbəb sillə bir uzun gecədir. Bunun səhəri aydınlıq buna qələbə çalır deyə olsun. Sənin də bu həsrətin. Sənin qarpızın şey çıxsa, qırmızı çıxsa sürülərlər. Hə. Sən məhəllə. O da inşallah o həsrətlər də hamısı sona satacaqlar. Həmişə aydınlıq qaranlığa həmişə gələcək. Sən burada məhəllə uşaqlarına bir keyflərin soruş. Mən belə bir görək də, yəni belə düşünürəm. Sənin doğum günündür. Sabahlarıma. Yəni çillə gecəsi. Sabah sənə qonaqdır onda. Yanar bəy. Yaşar bəy qardaşıma keçmədən öncə, yəni onunla danışmadan öncə onun doğumumuz var da. Hə, hə, hə. Bunun doğum günü üçün bir dənə biz gözəl mahnı, bir şey oxu. Biz də buna bir birlikdə deyək də, doğum günün mübarək olsun, hə? Bizə qardaşım. Doğum günün mübarək olsun. Sağ olun. Gözəl bir çəkilşələf bizə qardaşımıza. Əlbəttə, sən cəliklə, ha? Bu, yəni, bu gün deyil, sabah. Peşvazına gedirik. Biz peşvazına gedirik. Əlbəttə, azıcə, sabah nə edəcək? Sabah inşallah qonaqlasın. Onu yebeləyəcək, niyələ olmayacaq. Yanar bəy, sənin qarınızı qırmızı çıxsa qonaqsın. Yanar bəy, məncə, atababalar kimi şərti şoxunda kəsmək lazımdır. Yəni, bir günləri şərti kəsməsək, sabah Rıza bəyi bu yan Türkiyədə tapmaq olmaz bəlkə qaçaq. Onun üçün şərti bu günləri kəsək rahat olsun da. Sabah həmin çillə gedəsi, yəni bununla yəni demək olar ki, bu da Rıza bəy də çillə də bir gün öncəliyibdir burada. Yəni təfahümlər bu qədər güclü. Onda mən deyim də nə edir? Mənim bir dəqiqə pasım. Mənim bildiyim budur ki, doğulan insanın günahı yoxdur, çünki eynəsin doğulubdur. O insanı biz yerə bir şey qutlayaq, bir şey edək. O bizdən, yəni, hələ... bunda nə? Yaxşı, onda biz bir iş görürük də. Hala çillənib qonaq olduq sizə sabah. Gözüm üstə. Bir həm doğum günün qutularıq. Hər halda uzun bir gecədir. Yatdı, yoxdur, oturacaq, ilə söhbət yazadıq. Elə şavaq atanda da gedərkən ləpaçı yazadıq. Oldu. Oldu. Siz öncə əlimizdən gələn payımızı biz onlara verək. Biz sizə başlayıq. Siz sağ ol ki, doğulmuşsunuz. Vətənimizdə nə qədər insan doğulmuşsunuz. Yanında varsınız, burada varsınız, böyüyünüz. Çox sağ olun, canım mənim. Rıza bəyin doğum gününə borcum olsun. Yaşar bəy. Doğum gününün borcu olmaz. O borcum olsun. Yox, yox, siz başlayın çalın. Zəhmət olmasa bir mahnı ilə bizə bir hal verin bizim... Doğum gününə mən də oxuyum hələn. Doğum günü oxuma, hər nə oxuyursan oxu. Yox, başqa bir mahnı oxuyun, qoyun musiqi ilə devam et. Sağ olun. Nerede salarlar be? Naz eyləmə, qaş qabaq tökmə belə, de görüm neyləmişəm, gəl mənə naz etmə belə, de görüm neyləmişəm, qaş qabaq tökmə belə, de görüm neyləmişəm, gəl mənə naz etmə belə, de görüm neyləmişəm. Varsa de oğlum qurban dözmərəm bu hala mən ölərəm az qala mən bir günahım yoxdur inan varsa de oğlum qurban dözmərəm bu hala mən ölərəm az qala mən mənə bax naz eləmə
mənə bax, naz eyləmə, naz eyləmə, naz eyləmə, naz eyləmə, naz eyləmə, qoşqa bax, tökmə belə, de görüm neyləmişəm, gəl mənə naz etmə belə, de görüm neyləmişəm, qoşqa bax, tökmə belə, de görüm neyləmişəm, gəl mənə naz etmə belə, de görüm neyləmişəm, qoşqa bax, yerlə gedir. De görüm neyləmişəm, ürəyim güp güp edir. De görüm neyləmişəm, məyəmən sağ qızıvı çeynəmişəm. Sağ olun, yaşayasın sizi. Söhbət sizdə yaşayın. Çox sağ olun, Məhdi Yanar bəy. Çox sağ ol, Yaşay bəy, sağ ol. Yeri var ki, Rıza bəyə də yəni, təbrik istəyərim dedim. Və çox sağ olun, Sayın Azəryar bəy ki, yaxşı açıqladınız məsələləri. Mən də ümumiyyətlə demək olar, milli qəhrəmanımızdan söz getdi, qəhrəmanlarımızdan əlbəttə. Ümumiyyətlə, dünyada qəhrəmanları hamı sevər. Yəni, hətta bir çox millətlər öz qəhrəmanların yox, bəlkə başqa ölkənin, başqa millətlərin qəhrəmanlarını da sevərlər. Və bu arada bir sıra ixtilaflar da çıxır bəzən, qısqancılıqdan dolayı. Qəhrəmanları bütün millətlər mənimsiləyir. Yəni, sınırlardan o qədər keçir ki, coğrafiyalardan keçir ki, məsələn, Koroğlu dastanlarımızda var. Azərbaycanlılar deyir bizimdir, Kürkəmənlər deyir bizimdir. Bütün Türkəllər, Türkəlləri, yəni bunun üstündə çıxarlar özləri. Bu sorun deyil. Yəni o qədər müşkül yaradan bir gözəllik olur. Suriyə sevrilən bir şəxsiyyət. Bu qəhrəmanlar o qədər dəyərli olurlar ki, millətin hamısı mənimsinir. Bəzən qeyri türk millətlərdə belə əl uzadır qəhrəmanlara. Bu və çoxlu faktlar da varımızdır. Mənim ən sevmədiyim bir şəxs var. Keçmişdə siyasətçi olub, sevmərəm fikirlərin, amma onun gözəl bir sözü var. Deyir, bir qəhrəmanın ölümü bir trajedi olur, amma minlərcə insanın ölümü bir amar. Bu Stalindəndir, amma şəxsən ideolojisinə qatılmıram, amma əldə, bu fikri buna bir fakt olaraq gətirdim ki, yəni bir qəhrəman görə nə qədər dəyərlidirsə, yəni millət onu bir trajedi kimi görür. Amma minlərcə insanın ölümü bir amar kimi gedir. Bu qəhrəmanlarımızı yeri vardır ki, yad eləyək burada. Dəyərli, yaxşı yoldaşlarımızın biri gözəl bir ləqəb veriblər, Səyid bəy Mətunpura. Güney Azərbaycanın Mandelası. Gerçəkdən Səyid Mətunpur yəni əsrimizin Mandelası deməkdir. Və o biri başqa dostlarımız, Yürüş bəy Mehrəli bəyli olsun, Mahmud bəy Fəzli olsun. Və bir sıra dostlar ki, adını bəlkə indi xatırlaya bilmək, o qədər çoxdurlar ki, maşallah. Yəni, ya dəyərli Abbas Bəylisanlı, ya Həsən bəy Dəmirci. Bunlar bizim gerçəkdən dəyərli milli qəhrəmanlarımızdandır. Bunların hamısına, ailələrinə yeri vardır ki, buradan öz sevgilərimi və sahiblarımı çatdıram. Amma mən izin versəz, ya bir işiniz olmasa, mən bir çillə gecəsi ilə bağlı bir sıra bilgilər var. Bilirəm, millətimizin çoxu bilir bunu, amma biz sadəcə bunu açıqlamaq istəyirik və yəni belə alınmasın ki, bu oturub bizə məsləhət verir, ya bizə bir şey öyrədir, yox, əstəğfurullah, elə bir şey yoxdur. Sadəcə o gənc nəslimizə, yəni bizim amacımız budur, millətimizin bir çoxu bunları bilir. Amma çillə gecəsi necə yaranır? Bir çox tarixçilər, Azəryar bəy, Yanar bəy, bir çox tarixçilər fərqli fikirlər ortaya atırlar burada ki, nə zaman yaranıqda. Çillə gecəsini dediyim kimi bir sıra tarixçilər böyük buz əsrindən sonraya aid görürlər. Bu bir açıqlama veriblər və hətta belə bir fikirlər ortaya atıblar ki, buz əsrindən sonra buzlar ki, əriyir, suva çevrilir. Hətta bugünkü Urmu gölü və Xəzər dənizin əhatə edir ki, bunlar bir-birinə yol olur və savalan bir şibhi dəzirə kimi, ya ada kimi və o tayda da Qarabağ bir ada kimi yana su, yuxarı ucalıqda olduqlarından dolayı coğrafiyayı baxımdan bunlar bir cəzirə kimi olurlar və
bu insanlar orada öz yaşayışını idamə verə bilir. Və bu gün bunu bəzən yəni belə bir görüntülər də görünür. Xiyoda savalanın ətəklərində mağaralar var. Yəni qarda yaşayan insanların yerləri var. Səhbdə yetirilməyib, yetirilib, onu bilmirəm, amma vardır belə köhüllər, yəni meşində çoxdur. Və bunun bir göstəricəsidir. Bu, amma məncə öz baxışımdır bu. Bəlkə belə də olmaya, bu çillə gecəsi o zamana qədər aid ola da bilməzdi həmi. Yəni, bu mənim fikrimdir. Niyə ki, biz bildiyimiz kimi və bir çox dəyərli tamaşaçılarımız və tarixçilərimiz bildiyi kimi gün, ay, il, saat, dəqiqə Sumerlərə aiddir. Sumerlərdən bu yana bu ayın təqsim olması, ilin, günün, saatın hətta belə, dəqiqənin hətta belə Sumerlərdən bu yana. İlk dəfə təqvimi yanı Sumerlər. Bu bir sıra tarixçilər Sumerlərdən öncəyə bunu atırlar ki, bu olan iş deyil. Çünki o zaman buz əsrində, yəni demək, buz əsrindən sonra, böyük buz əsri əlbəttə, sonra bunlar yaranıb, bayılar. Bunlar necə, mənim üçün bir sualdır əlbəttə, ola bilir doğru da ola, yalan da ola. Mənim üçün bir sual budur ki, burada Sumerlərdən öncəyə bu aid ola bilməzdi həmi. Niyə dediyim kimi Sumerlər ayı günü belə şey eləyiblər. Yəni, mən bu qədər hələlik bir çox danışacaq bu məsələdə. Siz buyurun, verilişinizi davamə verin ki, nə ehtiyac olsa, bir simlənin adı nə, hardan gəlir və dəyərli tarixçilərimizdən, dilçilərimizdən fakt gətirərək onları yaxşı tamaşaçılarımıza açıqlayacaq. Çox sağ olun. Çox sağ olun. Yaşar, Yaşar bəy, sağ olun. Deyir ki, qarpız ilə qarpızı, qalıb ilə qarpızı. Böyük çillə adı ilə düşüb dilə qarpızı. Əzizim, çillə qarpız. Düşübdür dilə qarpız. Yığılıb xurcunlara gedir yar gilə qarpız. Bir, bəyək qardaşım Yanar bəy dedi ki, yeni evlənmiş adaqlılardan söz açsı. Əslində, bəy evindən Yəni, qız evinə, gəlin evinə xonçalar göndərirlər. Çillə gedərlər. Çilləlik gələr. Çilləlik gələr. Onun üçün də gözəl-gözəl yeməklər bişirirlər, halvalar bişirirlər. Hər yerin özünə aid olan öz yeməkləri, öz bişirilmələri, meyvələr, bilmirəm, hər parçalar, bilmirəm, qızıllar və belə gözəl şeylər göndərlər. Bir də qarpızdır ki, qarpız o xonçanın şahıdır deyərlər, onu bəzərlər, çox gözəl vəzsə bəzərlər. Biz bu gün qarpızımızı bəzəyə bilmədik, çünki həm bir vaxt tapa bildik qarpızımızı, həm də ki... Yar yox idi, hə? Yar yox idi. Bəlkə kəsəndən sonra içi bəzəklə çıxar inşallah. Hə, hətmən ki, çıxacaqdır. Hər halda qarpızı, yəni insanlar çox sevdikləri üçün və qarpızın da o gecə üçün bir gözəl anlamını daşıdığı üçün qarpız... Üstündə də gözəl-gözəl bayatılar vardı və daim beləsi gözəl-gözəl bayatıları insan oxuyub axtaranda tapıb görə bilir. Və başqa adətlər, ənənələr varımızdır ki, xırda-xırda onları deyəcək, bilmirəm, hansı şəhərdə nə işlər görürlər, Urmuda, Xoyda, bilmirəm, Ərdəbildə, Təbrizdə, başqa yerlərdə fərqli-fərqli yəni davranmalar, fərqli-fərqli ənənənin yerinə gətirmələri var. Hər halda Sözü Yanar bəyə verirəm, birazdan sonra yenə... Bayatı oxuyasınız, ya. Necə sevirsiniz? Siz... Hə, mən oxuyacaq. Yox, yox. Siz musiqi ilə indi danışırlar. Yox. Həncə musiqi ilə daha çox yapışırız. Tamam, o işi görürük. Onda deyəsən, mən bir dəm tutun bir haqda bir işinə bayatıdan zatdan. Hə? Qoyun bir şeir oxuyayım da. Tamam, oxu gəlsin. Bu gecədə gözəl gecədir. Oxu gəlsin. Niskilli gecədir, amma gözəl gecədir, çünki... Buna təsəvvür edəndə ki, indi insanlar orada, biz bu qədər indi arzu edirik ki, insanlar bir yerə yığışsınlar ki, birlik heykəlimiz qurulsun, vətənimizə birlik ruhu gəlsin. Görürük ki, çillə biraz ələyaq edibdir insanları,
birləşdirə bilib. İndi kürsü başında olur olsun, bir süfrənin ətrafında olur olsun, insanları birləşdirir. Onun üçün mənə çox gözəldir. Rəhmətli, çox dəyərli Azərbaycan şairi Mikail Müşfiq çox gözəl bir şeir yazıb. Vətən sevgi, yəni həyat sevgisi anlamında onu təqdim edirəm qulluğumuza. Mən gündən günə bu gözəlləşən işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül, günəş kimi parla yerində, göylərin lacivərd ətəklərində gedən bir qövqada. Necə əl çəkim? Baxınız, dan yeli sökülmüş kimi. Dostlar bir cəhəyə tökülmüş kimi. Uzaqdan uzağa, xan gümüş kimi. Ağaran səhradan. Necə əl çəkim? Bir yanda tərlanlar, dumanlı dağlar. Bir yanda şəhliklər, ayna bulaqlar. Bir yanda bülbüllər, güllü baxçalar. Mən bu təmaşadan. Necə əl çəkim? Həyat dedikləri bu keşməkeşdən, qəlbimdə, könlümdə, yanan ateşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan. Necə əl çəkim? Xəzan acısına edib təhəmmül, günün kölgəsində ötəndə bülbül, həyat, həyat deyə çırpınır könül, könüldən, sevdadan necə əl çəkim? Ulduzlar fikrimin çırağbanıdır, bulut xəyalımın karvanıdır, səma ki hissimin aşiyanıdır, böylə bir səmadan necə əl çəkim? Mehriban sevgilim qarşımda durdu. Yenə şairliyim başıma vurdu. Məndən məcnun könül maraqla sordu. Bu saçı Leyladan necə əl çəkim? Sən aldın arşını yeni hisslərdən. Ay, cavan qələmim, düşmə bəhərdən. A dostlar, söyləy. Mən bu hünərdən, bu təb ibaladan necə əl çəkim? Necə əl çəkim? Çox sağ olun. Nədir onlar asıl? Arazaraz,
Sultan Aras, Han Aras, seni görüm yanasam, il derdini galasam, seni görüm yanasam, il derdini galasam. Beni öldürsünler, danıştığım söz üstler. Boy beni öldürsünler, danıştığım söz üstler. Sizden ayrılmazdık, zulmüle ayrıldılar. Biz sizden ayrılmazdık, zulmüle ayrıldılar. Susuzundan haraylar, Araz'da bir gül bitmiş, susuzundan haraylar. Araz Araz Han Araz, Sultan Araz Han Araz. Araz Araz Han Araz, Sultan Araz Han Araz. Seni görüm yanasam, bir derdini kanaras. Seni görüm yanasam, bir derdini kanaras. İnşallah Aras sahi sağ olun. Hemşeyle bereketli olsun, hemşe aharlı olsun. Belki o ayrılıktan seni görüm yanasam, il derdini kanasam. Oradan da Aras hemşeyle xeyirli, bereketli olsun. Hem Kuzey Azerbaycan için, hem Güney Azerbaycan için. Değerli Azerbaycan Bey, bir bu arada ile Yanar Bey gördük de bir yazı yazdım. İşte onu hatırlatın. Bu barı büyük Rus yazarı Maksim Gorki deyir ki, Ozanlar zamanının Homer'idir. Homer Yunanistanlı bir güclü yazardı. Bizim bu gerçekten bu ənənələrimizi, adab rüsumlarımızı bir çox qismini belə aşıqlarımız, ozanlarımız, yəni sinədən sinəyə gətirib çatdırıblar ki, yeri vardır ki, bu gün ilə dəyərli Yanar bəy qardaşımızdan, belə Araz bəy Elsəsdən və digər qəhrəman aşıqlarımızdan və hətta belə normal belə səviyyədə çalan aşıqlarımızdan dərin təşəkkürümüzü eləyək. Minnətdarıq hamımızın, yəni gerçəkdən bunlar olmasaydı, bizim bir çox şifahi ədəbiyyatımız gəlib buraya çatmazdı. Çox sağ olun, məndən çox sağ olun. Hər ölkənin diri qalması üçün, daha öncələrdə bu haqda danışığımız olmuşdu, diri bir millətə ehtiyac var. Və hər milləti diri saxlayan, diri və dirilik verən sənətçilər, yəni həyatda saxlar.
biz bütün sənətçilərimizə, bütün ziyalılarımıza, bütün yazarlarımıza, hər kimsə ki, elimiz üçün bir pay verir, çalışır, ruhundan, bilmirəm, həyatından, sənətindən bir pay verir, özümüzü onlara borclu bilib, onları da çox sevirik. Buradan bütün aşıqlarımıza, bütün sənətçilərimizə, oxuyanlar, hər hansı bir musiqi aləti ilə çalışan rəssamlarımıza, heykəltəraşlarımıza, şairlərimizə, yazarlarımıza və hər hansı bir sənətdə çalışan sənətçilərimizə can sağlığı diləyirik. Sağ olun, yaşayasın. Yanar bəy, çay içdin? Çay içdim. Necə idi dadı? Vallahi, bu halıca da demal saatı çox qəşək olardı. Yanar, demalmamışdır. Yox, yaxşıdır, yaxşıdır. Yanar bəy, qədim qarpızı böyüklər kəsərmiş. Düzdür. Böyüklər kəsərmiş. Hər kim də qarpızı kəssəydi, o qarpızı elə dilimlərdi. Biz burada, yəni, yaş olaraq da sən hamımızdan böyüksən. Elə bəri. Yox, sən cavansan. Mən yaşdan, sizdən yaşlıyam, amma böyük yerdə oturduğun üçün, əlində bir saz olduğu üçün də sənin dəyərin daha çoxdur bizim yanımızda. Siz yaşayasın, lütfiyyəcə. Odur ki, mən belə bir şey istəyirəm, deyəm. Qarpızı bəlkə görüşün, məsələn, qonaqlığın sonuna yaxın kəsərdilər. Amma hər halda onu kəsib, onun içi necə çıxır insan maraqlanınca, biraz da tezə salmaq istəyir. Bir də qarpız kəsmənin özünün bir dəbi var idi. Qarpızın, onu çevirirsiniz baş tərəfini, göyə, qarpızın. Qarpızımızı görək, ay yaşasın. Elə orada qoyun, orada qoyun, onun üstündə qoyun. Aha, elə ora yaxçıdır. Orada onun zuğu vardı, düzdür. Bəli, bəli. Zuğ tərəfindən beləsi bir girdə belə kəsərlər. Elə bir nəlbət kəsirsən, çıxardırsan. Onun başından bir girdə kəsin zəhmət olmazsa. Elə beləsi çıxardın, bə. İcazə verirsiniz. Bəli, buyurun, bir qapaq kimi kəsin başından. Ya Allah. Bəli, fəqət bu elə qırmızı olsun. Təvəkkül olun. Hələ qırmızısını saxlayacaq bir çox gözəl, maraqlı bir şey var. Qırdan bir qapaq kimi kəsirir. Amma qəşək kəsir. Mənim gözüm üstə. Ay, yaxşı, yaxşı. Qapaq kimi. Qırmızıqına qırmızı, onda söz yoxdur. Yanar bəy, çayı uzuzubdur. Yanar bəy, elə oradan qırpar, qır. Yaxşı. O qapağı verin mənə. Qapağı verin. Qapağı verin mənə. Bu qapaq, biraz sən yaxcı kəsmədin. Bunu qoyurun orada, zəhmət olmasa. Qoya bilərsən qapağa. O bıçağı da verin mənə, zəhmət olmasa. Belə kəsməzlər. Mən Yanar bəyə deyim, biraz yaxcı kəssin. Amma hər halda bu qapağı biraz incə kəsmək lazımdır, fəqət qapaq olaraq kəslər, qarpız yox. Qarpızın içi görüşməməlidir. Yəni, qarpızın kəsəndə bilərlər ki, içi qırmızı deyə qırmızı deyər. Aha, oradan o qızabə yox. Sonra qoşqaplardan bir yox. Bu qapağı dörd yerə bölərlər. Yaxşı. Bir daha da qoşqap verin mənə, zəhmət olmasa. Üstü başımı batırdım mən burada. Dörd yerə böldülər, yaxşı. Ay, yaxşı, yaxşı. Çax küt olanda biraz çətin olar, amma önəmli dəyər. Mən kəsəndə 50 dənə ad qoy, özün kəsəndə otaq əyirədim. Çox köçdür, bilmirəm. Yaxdır, kəstim hər halda. Sonra bunu qoyun oraya, zəhmət. Digər dəblərimizin birisi də niyyət eləmək və fəal tutmaqdır. Eyni halda ki, gələrlər, tapbacalar, yanıtmacalar, nağıllar ya başqa-başqa şeylər deyərlər, eyni halda da fəal tutarlar. Fəalı hər halda hər cür tutarlar. Məsələn, deyir ki, qədim gedib qonşunun evinə qulağa sarmışlar damından. Evdə qonşu nə danışırsa, o sözlərə baxıb, içində olan arzusu nədir, niyyəti nədir, o niyyətə görə o sözü uydurub, o sözün içindən qazandığı mənalarını işinə tutdurub,
baxardılar, görsünlər ki, doğrudur ya, yəni olacaq o iş ya. Məsələn, fərz edək ki, bir dana, bir nəfər nəzərində bir qızdır, istəyir bir oğlanla evlənsin, bir oğlanı sevir. Tutur görəsən, mən bu oğlanla evlənə biləcəyim ya yox. O zaman orada eşitdiyi söz ya hər hansı bir bayatı oxunursa, bayatı onun içində, onun vəsləhətini, visalını, anlamını yetirə biləcək bir şey vardırsa, oradan bilərdi ki, hə, mənim işim olacaqdır. Ya əgər, məsələn, bir adam birisini gözləyir, uzaqda birinin uzaqlığında yaşayır, gözləyir ki, birisi gəlsin, niyyət edir, arzu edir, görəsən, o gələcək, gəlməyəcək, orada bir bayatı oxunur ki, hicran olacaq, ya belə-belə gəlməyəcək, o orada anılır ki, gəlməyəcək. Ya beləliklə, insanlar məcbur idilər ki, evlərinin içində də xeyirli və gözəl sözlər danışsınlar ki, damda əgər bir sonlara qulaq asırsa, onlar gözəl sözləri tapıb, eşidib və yaxşı yerə yoza bilsinlər. Amma qarpızın işində, qarpızın gözəlliyinin bir səbudur ki, qabığı belə qapaq kimi kəsəndən sonra dörd yerə, böyüklər bilirlər, dörd yerə bölünür. Sonra bu dörd yerini, məsələn, Yaşar bəyə deyirlər ki, Yaşar bəy, sən içində bir niyyət tutarsan. Yaxsa hər nədir də, niyyətini soruşmazlar. Sonra bu qabıqları atarlar göyə, göydə düşər yerə. Yerə düşər, məsələn, beləsidir. Fərz edək ki, belə düşübdür. Bunun içi eşiyə düşüb, üç danası belə düşüb. Bu, yəni, bütövləşməyə biraz yaxın olduğu üçün bu yaxşıdır. Daha yaxşısı budur ki, belə düşsün hamısı. Ya üçü belə düşür. Biri niyyət eləyir, dördün də atır, ya tək birini atır. Hamısını atır, bir yerdə düşür. İndi bir dəfə də atıb belə düşüb, bu da yaxşıdır. Amma əgər belə düşsə, buna deyərlər ortadır. Yəni, adam ya olacaq, ya olmayacaq. Biz görürük ki, hətlə bizim dəbimizin içində pisi yoxdur. Yəni, ya ortadır, ya yaxşıdır, ya da çox yaxşıdır. Odur ki, mən atmıram, bilmirəm, sizin niyyətiniz vardırsa atıqan. Sənin niyyətin var, Rıza qardaş. Bəy, bəy, qoy, burada hamıdan kiçiyən, böyüklər. Belə, Rıza bəy bir dənə atsın, görək hələ, nə cür olacaq? Xara atsın hələ. Atsın dala. Aha, baxaq sonra. Baxaq, görək nə cürdür, oradan əlimizi atıb götürürük. Rıza bəy, niyyət elə. Bax, siz deyin, mən atım əslən. Qoy, özü atsın, yox. Niyyətim var. Bəy, mən niyyət elədim. Yox, yox, atacam göyə, özü düşəcək, da göydə. Tamam, belə çevirək, olsun. Lap belə elə gözəl ataq ki. Tamam, atarım, qorxmayın, çox göyə atmaram. Dilaram çiynindən axıddalır. Denə, denə. Niyyət elə. Elədim mən. Elə deyil. Yaxşı, bir dəqiqə, bir dəqiqə də bəşmə. Baxın, biri üstü yuxarı düşüb, belə düşüb. Bunun içi düşübdi. Bunun da içi düşübdi. O bir sahara getdi. Bu da üstü belə düşübdi. Bəy, niyyət edə niyyət idi da, qarpızda günah yox. Ya, ya olacaq, ya olmayacaq. Hər halda bax, ya olacaq, ya olmayacaq. Siz də qarpızınızı kəsəndə, bu gün oldusa, bu gün, sabah oldusa, sabah kəsin, atın. Bu çox maraqlıdır, bizim burada yerimiz yoxdur. Yoxsa mən sevərəm ki, bu işi bir saat elə bundan oynayasan, o kəslər də ki, onlarla bir axşam, silli axşamı keçirtmişik, onların yadlarına gəlir ki, onların devində kəsərdik və bu işi mən görərdim onlar üçün. Buradan da onların hamısına sələm deyirəm. Xeyirli çilləriniz olsun. Bəy, bir şey, sizin sözünün təkmilində çox bir gözəl bir şey anlattınız. O da bu ki, bizim dəbimizdə, hətta belə bunda da pis niyyət ya pis bir şey çıxmır, orta olur. Halbuki elə bu çillə gecəsinin şeyinə baxdığımızda, Əl-Məsudi və Əbu Reyhani Biruni. Bunlar ikisi də öz yazdığı kitablarında çillə gecəsinə xurşo ya belə deyim, Şəbəxur bu adda deyirlər və bunu tamamilə bir nəhs və çox bir pis gecə anladırlar ki, o gecədən görə qorxasan bəla gələr. Baxın siz fərqə, təfavuda. Halbuki bizim ənənələrimizdə hətta belə fal tutduğumuz və xəbərimiz olmadığı bir şeydə də onda biz pisliyi yerləşdirmir. Yəni o dünya baxışından baxın nə qədər millətimizin bizim gözəl və demək açıq bir ürəyi var. Bəli. Bizə belə deyiblər ki, ehtimal vardır, birazlardan telefon bağlantılarımız olsun. Əgər olsa, mən qardaşlarımdan istərəm ki, bağlantılarımız olursa, mənə xəbər versinlər ki, sözümüzü danışıb da birisini telefon arxasında yəni növbəyə qoymayaq. Bəli, yəni, saatdan telefonlarımız demək açıq olur. Və
Mən maraqlıydım bayaq. Yaşar bəy, Rıza bəy, siz adınız dəyişin, zəhmət olmasa, səsiniz elə bir qurtulub. Bəli. Yanar bəy, zəhmətdir. Baxdınız, gördünüz da ki, qarpızımız rəngi gözəl çıxdı. Qırmızı çıxıbdı. Çünki qarpızın qırmızı çıxdığı da bəlli oldu. Da onu hələ kəsməyə ehtiyac yoxdur. Birazdan özümüz kəsib onu şirin-şirin ləzzətinə yiyəcəm. İnşallah. Bəs dedik ki, qarpız kəsmə vardı, evlərə xonça göndərmə vardı. Ondan sonra başqa bir gözəl bir şey mən oxumuşdum, çox-çox gözəl idi. O da budur ki, balaca bir qız uşağını göndərirlər çeşmə başına, su başına gedir. Deyirlər ki, o qız getdiyində heç kimsə ilə danışmamalıdır yolda. Ya arxasına çevib dönüb baxmamalıdır. Ya əlində bir şey vardırsa, yəni su indi küzədir, nədirsə aparır özü ilə onu yerə qoymamalıdır. Yəni, qoyarsa batil olar, qeydib əvvəldən gərək orada bir işi təkrar edə. Onun o gətirdiyi suyu çox önəmlidir. O suyla çoxlu işlər görürlər ki, böyüklər bunu bilir. Mən zamanımız yetişsə, yəni vaxtımız olsa, mən onları açıqlayacaqam. Sümənilər göyərdilir, onlarla halva pişirilir və başqa-başqa gözəl-gözəl işlər. Çillə gecəsi haqda, çillə çıxar, bayrama bir ay qalar. Pinti arvad qovurmanı qurtarar. Gedər baxar. Codulda yarmasına, bax fələyin gərdi şu qovqasına. Ay çillə çillə qardaş, atın qamçıla qardaş. Bir gəldin danışmadıq, qəlbim açıla qardaş. Görürük ki, çox gözəl-gözəl bayatılar var və insan onları oxuyanda istər-istəməz insan üzündə bir gülüş oturur. Yaşar bəy, buyurun, siz bir sözünüz varsa söhbət edin, yenə devam etdirəcək. Çox sağ olun. Sizin sözünüzün qüvvətinizdə. Mən yenə də qaydacağam bu çillənin kimə sahib olduğuna. Bayaq söylədiyimiz kimi, qəhrəmanları necə bütün millətlər zəfər, bu ənənələri də, adab rüsumları da, əlbəttə gözəl rəsm rüsumları da bütün millətlər çalışar ki, sahib çıxı özünə. Amma burada Nasir bəy Mənzurinin və başqa dəyərli yəni məhəqqiqlərimizin və dilçilərimizin, yazarlarımızın fikirlərini oxuduq. Bir cəlib, maraqlı bir şeylərə rastlaşdıq bu arada ki, çillə bizim yaşadığımız coğrafiyada, yəni bugünkü İran adlanan ərazidə türklərindir, yoxsa farslarındır. Bunu mən oxuduqdan sonra bir özüm bir şeylər də yəni anladım. Düşündükdən sonra bunu gördüm ki, çillə ümumiyyətdə qışda olur da. Yəni 21 Aralıq ya Azərin sonuncu günü və deyin birinci günü, yəni gecəsi günü. Azərin yəni sonuncu gecəsi deyilir. Bu baxdığımızda yaxşı bunu görürük ki, farslarda, farslar yaşayan ərazidə, torpaqlarda öz baxışımdır. Bəlkə də yəni düz olmaya bilər. Farslar yaşayan ərazidə, torpaqlara baxdığımızda görürük ki, orada heç qışın anlamı yoxdur. Kəvirdir. Yəni, siz hesab edin ki, Kirmanda belə qar millət qar görməyib. Mən bir öyrəncilik zamanında, Mazəndərəmdə oxuyanda, bir çox öyrənci dostlarımız var idi, fars etdilər. O, Yəzdən, Kirmandan, o tərəflərdən gəlmişlər. Bunlara deyəndə qar bilmirdilər, qar necə ola bilər. Onun üçün mən çillə dediyimizdə, yəni bunlara aid ola bilməz bu coğrafiyaya baxımdan. Bu Azərbaycanlara aid ola bilər. İkinci də, telefonumuz varsa alaq, yenə mən... Çox başlayın. Tehrandan, bəli, bir telefonumuz vardı, mən onu... Alo. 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 Salam. Yorulmuyorsunuz. Yorulmuyorsunuz. Azər gəl, mən görünməyəsiz. Olursa xəbər verərlər bizə genədə.
Kəsilmə. Mən açıq qoyuram. Görünməyəsiniz, acaba. Səsim gəlir. Görünməyəsiniz, səsim gəlir Azərbaycan bəy. Bəli, buyur Yaşar bəy. Əgər olmasa mən davam edim. Bəli, buyurun. Davam edin. Yenə hər an gəldiyində xəbər versəz, kəsib yana heç bir problem yox. Alo. Bəli, dediyimiz kimi bu coğrafiyayı baxımından fərqlidir ki, bu Azərbaycan türklərinə aid və hətta başqa türklərə, yəni belə Doğu Türkistandan tutmuş Qafqaz ya bu Orta Asiyada yaşayan türkləri hamısına aid olan bir. Niyə ki, bunların coğrafiyası ilə uyğun bir ənənədir. Və digər tərəfdən dil baxımından da Nasir bəy Mənzuri gözəl bir burada yaxşı açıqlayır. Çillə deyir ki, tirin yayı, yəni çamanın yayı deməkdir. Yay uzunasına, yəni uzanıyar da, çəkəndə uzanıyar ta bir şeyi gedə amacına dəyə, hədəfə dəyə. Onun üçün bu uzunluq, gecənin uzunluğu və o yayın uzunluğu səbəb olur ki, burada görünür ki, bu tam türkcə bir sözlükdən alınmışdır. Və digər tərəfdən də farslar öz ədibləri, öz yazarları da etiraf edirlər ki, farsda təşdid yoxumuzdur. Məsələn, çillə, pillə, şillə, təşdid yoxumuzdur. Dil baxımından, amma türkdə təşdid yox, amma iki hərf yan-yana gələ bilir. Necə ki, çillədə var, şillədə var, pillədə var, güllədə var, bəllədə var. Yəni, bu l hərfi burada intiqal anlamında gedir. Onun üçün bu baxımdan da, dil baxımından da, coğrafiya baxımından da sübutlanır ki, bu türklərin ənənələridir. Yəni, bu çillə də türkcə sözlüdür. Bir sıra fars yazarları deyir ki, bu çillar, mən 40 gün oxşadır, amma məncə bu məntiqsizdir biraz. Yəni, biraz o vaqiyyətdən uzaq bir məsələdir. 40-ı nəyə yapışdırmaq istəyirsiniz? Çillə nə anlam verə bilir? Yəni, bunlar çillə ilə çillənin çox gecə-gündüz fərqləri var. Dediyim kimi, dil baxımından da heç bir farslara aidatı yoxdur. Nə gözəl ki, farslar da bunu qutlayırlar və biz hər zamanki kimi tarix boyu bütün millətlərə çalışmışıq. Hətta belə sözlükləri də pay verək və hətta başqa millətlərdən də sözlüklər ala bilək. Bu alışveriş olub tarix boyu. Həmi dil baxımından, həmi kültür baxımından. Biz yəni, onları da hətta şərih görürük. Nə gözəl ki, biz ənənələrimizi onlar da istəyir. Amma sahib çıxmaq biraz yaxşı dəyir. Məncə vaqiyyətləri deməliyik. Məndən bu qədər. Çox sağ olun. Burada səssə bir müşür var, elə bir səs gəlir, gəlmir, mən onu bilmirəm. Telefonu, hər halda telefon varmış Tehrandan. Mənim səsimi yoxsa... Yox, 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 telefon səsi olmasa... Səs oradan gəlməli. Hə. Bəli, çox sağ olun. Əgər vaxt varsa, günə bir qısa bir fikirlər var. Hə, gözəldir. Fikirlərimizi paylaşacaq. Mən istərdim ki, verilişimiz daha dadını əldən verməsin, o gözəlliyi çox olsun. Həm danışıq olsun eyni halda, musiqimiz də olsun. Birazdan da telefonumuz olacaqdır. Siz bir gözəl bir mahnı ilə, bir də indi türk ənənəsindən söz gedirsə, fikirəm, bilmirəm, bir türk musiqisi, bilmirəm, ya ürəyinizdən nə gəlir, məsələn, çırpınırdı Qaradəniz kimi belə bir işlər zatlar görə bilərsiniz.
Bəli, bir telefonumuz vardı. Tehran'dan ya Əhərdən var. Baxaq. Bağlıdır. Hə, varsa bağlayın, danışaq. Mən Əhərdən danışa bilərəm. Buyurun, buyurun. Tehran danışa bilər ya Əhər. Siz harda bilərsiniz, orada danışın. Buyurun, canım mənim. Hardansız, buyurun. Yaxşı, mən Əhərdən zəhvirmişəm. Çox məhəbbət edibsiz, zəhvirmişsiniz. Çox sağ olun. Sizə can qurban, sizin elə məlisizə can qurban. Allah el Azərbaycanın başı çox uzatsın. Azərbaycanın pərçəmin, dünyanın pərçəmindən uzaq eləsin. Sizə canım qurban, sizi görəndə həvəsləniyəm, sizi görəndə Ləyəm ki, nə qədər sıxılıb, sizi görəndə savanlaşıyam. Sizin ilə... Mən də sənə qurban olum. Çox sağ ol, çox sağ ol ki, zəhvırıb məhəbbətimi bizə bildirirsən. Çox sağ ol. Sizə can qurban, bir dənə Səməd Beyrəncinin Söyük Zəmlər, Nazik Biləhlər, hələ də qəlbimə dəfə döyürlər.
Yaşasın minillər savalan dağın, harda git gördü yığdı başını. Söyük yerdəmlər, nazik bilərlər, hələ də qəlbimə dəfə döyürlər. Məzlum olanlara köməkdar olun, boyun yoğunların boynunu bırın. Araz üstə, buz üstə, kabab yanar göz üstə. Qoy məni öldürsünlər, Azərbaycan, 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 Səməd vurgulu sözlərdir, danışdığım söz üstə. Can qurban Səməd Beyrəngidən, sal aşıq, sal ürəyim dirilsin. Uşağım boynu susdalmasın, qoy uşağım dirilsin. Azərbaycan pərçəmi, yer gündə dirilsin, Azərbaycan pərçəmi. Üyəyim sənə qurban, azər oğluyam. Qorxma, doğrusa dilim dilim. Mən Səddarxanam, babəkəm, kör oğluyam. Səməd vurğunun nəslindənəm, üyəyim qurban. Doğra dilim dilim. Sazımda oxu, qoy dirilsin. Canım, boza dilim. Mən sizi çox görməyəm, qadazalım. Xudaviz, oxu, qurban çox, oğlum, çox sağ olun, çox sağ olun, çox sağ olun, canım mənim. Qurban, çox sağ olun. Bir ayrı telefonumuz vardı Tehran'dan, Eşidah, Tehran'dan. Selam yorulmasız Azer Yalbay. Alo. Yorulmasız. Elə bir sizin səsiniz gəlmir mənə. Bəli, mənim səsim gəlir. Alo. Canım, buyurun, buyurun, gülüm, eşidirəm səsini. Yorulmuyorsunuz, bizi yaşattığınız bu gözəl bərnamızla hamıza orada təbrik ərz edirəm. Sağ olasınız, sağ olasınız. Doğrudan yaşayasınız. Məni uşaqlığıma xatırlatdınız. Doğrudan da o, bu, sizin bu verilişiniz bahis oldu. Bir dənə gözəl şerim var. Bu uşaqlıq xatırlamasıdır sizə deyəm. Səndən də Azər Yarbay, neçə dənə sənə şeylər yollamışam. Mən Səməd Xavalanam. Mənim emirlərimi oxumuyursan. Bu şeyi oxuyuram sizin sağlığınıza. Oxuyacağam, sənə qurban olum, oxuyacağam, oxuyacağam tezliqə, darıxma. Xiyal, xiyal sözü, xiyal sözü, şerin adı, unvanı xiyal sözü. Bəli, bəli, buyur, xiyal buyur, canım. Xiyal gözünə təcəssüm edəndə dörani, ürək gəlir dodağa, cismi qoydu virani. Nə bir kənara gedir qəlbdən qüzəştələrim, nə zorlar çəkəcək eşqimin də böhrani. Uşaqlıq həsrəti ilə vücudum oslanacaq. Uşaqlıq həsrəti ilə vücudum oslanacaq. Gəlir xiyalıma mehman, xiyalı dörani. Yadımda var zamanı, o şad günlərimiz sədaqət idi tamamən cəvanı pirani. Qüzəşdə xatirələr eşq olubdu indi bizə. Xarab qalaydı vələykən bizim bu Tehrani. Xarab qalaydı vələykən bizim bu Tehrani. Uşaqlığım hamısı gülşəni səməndə keçib, təbii çeşmələri, dağların da ceyrani. Olar ki, bir də gəlsin adam uşaqlığına, olar ki, bir də gəlsin adam uşaqlığına, nə xoşdu seyr edəsən elləri ilə hər yanı. Bu arzular yanar oxdu, xiyalı yandıracaq. Bu ağzlar yanar oxdu, xiyalı yandıracaq. Çınır zəbanə çəkir ta görüncə yarani. Səməd, sənin də xiyalın xəmidələndi qutar. Vətən gəmində yanar ruhündə Qurani. Vətən gəmində yanar ruhündə şəmdani. Sizi bizə Allah çox görməsin. Daha ayrı sözü yoxsa ayrısı zəngilər. Qurban sizə sağ olasınız. Çox təşəkkür edirəm sizdən, çox sağ olun. Mən də sizin şeylərinizi hətmən oxuyacağım. Bir ayrı telefonumuz vardı, İngiltərədən varımızdı. Bəli, qulaq asaq, eşidək, görək kimdir, buyurun. Alo, salam. Salam bizdən canım mənim, buyurun. Yorum yəsə, təşəkkür bənamizdə. Mən çox təşəkkür edirəm, bu bənamız çox gözəldir. Və kürsü qoymuşuz orada, o mən kənddə qədim biz gedərdik o böyük ananın, o böyük babanın o kürsüsü olardı, oturardık onun kənarında, onlar yatıma düşdü. Mən həyəcanlıyım, və danışamıyorum, mən çoxdan bir
Mən Azərbaycanlı görməmişəm burada İngiltərədə. Onun çox çox danışam buram, çox bağışlayasınız onu. Fəqət o istədim təşəkkür eləyəm. Olur sizdən o bunlar məsələn o qozaşdələr yadıma düşdü o çürsüyü çocuğu qoymuşu zordu meyvələr o cür. Ondan sonra o qədəşimiz yaxşı musiqi oxurdu. Biraz da o Yaşar bəy qəşək tarixdən dedi o gözəl gözəl sözləri. Ondan sonra təşəkkür istədim sizə salam verəm. Çox sağ olun. Biz də sizdən təşəkkür edirik. Zəng vurduğunuz üçün sizə qurban olum. Heç darıxmayın. Bir gün necə olsa öz vətənimizdə bir araya yığışıb, yəni həsrətimizi çıxaracaq ürəyimizdən. Darıxmayın. İnşallah. Darıxmayın. Haradasız canı sağ olsun. Mən Birmingham'da olurum. İngiltərədə. Bildim. Nə gözəl. Özünüzə yaxşı baxın. Heç darıxıb eləməyin. Biz harada olsaq azərbaycanlıyıq. Və hər harada olsaq vətən sevgisi bizim ürəyimizdə bizi yaşadacaqdır. Darıxmayın. Doğrudur. Təşəkkür. Qurban olum sizə, buyur. Binabdan bir ayrı telefonumuz vardı, ona qulaq asaq. Bəli, buyurun. Binabdan buyurun. Canım mənim, buyurun. Salam, yorulmayasınız. Çox sağ olasınız. Alo, alo. Canım, buyurun, səsiz gəlin. Çox sağ olun. Biz binabda müzahirəmizdik. Biz dərnalı özəl azizlərinə təşəkkür edirik. Qurban olum, çox sağ olun. Məhəbbət eləmişsiniz. Çox təşəkkür edirik. Dərnalı özəl azizlərinə var olasınız. İrbaqiyyənin Türkiyəsinin televizyonlar İranda yetişəndə yanı zorluq təzələrini. Qoçun özümüz Azərbaycanlıq müqam çağırıq gəlmiş. Yəni, Türkiyəsinin ruhiyyəmiz təzələrini. Sizin ruhunuza qurban olun. Bizim arzumuzdur ki, sizin həmişə ruhunuz təzə olsun. Həmişə ürəyiniz açılsın. Əgər biz də sizi bir sevindirə bilirik, əgər, o bizim şansımız və bizim xoşbəxtliyimizdir. Yox, biz də sizin əlləriniz arma, təşəkkür edirəm. Sizin də əlaməzən, sizin dədənimən tərəfindən də təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Bir də havalı ilə bizə bu aşıq müziklərinə çox təşkil edək. Bizə ilə aşıq, onlara çox xoşumuz gəlir. Var olasınız. Mən də təşəkkür edirəm sizdən. Sarabdan başqa bir qardaşımız arayıbdır. Onlara qulaqsaq. Sizə də təşəkkür edirəm ki, zəng elədiniz. Özünüzə yaxşı baxın. Buyurun Sarabdan. Səlam. Səlam. Səlam ərz edirəm. Elyar bəy, səlam çox təşəkkür edirəm səndən və Yanar qardaşımızdan və əziz iki dənə bizim iki dənə göyçək yavanlarımızdan sağ olsunlar, sizi yanınızda olub qonaqdırlar. Sağ olun, çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm ki, bizim bu evzadımızı qoymuşuz itə, qoymuşuz itə, qoymuşuz başlar özlərinə çıxala. Çox təşəkkür edirəm, çox, çox. Sizdən məmnunam, həm özünüzə, həm xanavadələrə, həm bizim o zindanda olan qardaşlarımıza bu gecəni təbrik deyirəm və arzuyu səlamətli istəyirəm. Başda Mətinpur bəylə hamımızdan təşəkkür edirəm, sağ olsun. Tamam çalışanlara, sağ olsun. Çox sağ olun, sizin də çilləriniz xeyirli olsun. Bəli, çox sağ olun. Sizin də çilləriniz mübarək olsun, eşq olsun sizə. Sağ olun. Bəli, gözəl Xiyodan bizə zəng eləyən qardaşımız buyursun, qulaq asırıq onlara. Eşidirik. Salam aleykum. Salam bizdən. Axşamınız xeyir olsun. Meşin şəhərdən zəng eləyirəm xidmət sizə. Vağən bərnaməcə baxıram, çox xoşal oldum. Aşıq qardaşımız çox qəşək oxudu çox və onun yanında əyləşən qardaşlarımız da vağən çox qəşək tərif tozif elədi bu çillə gecəsin. Bu çillə gecəsin sizə də mən təbrik deyirəm və səhər olsun, səhər bir sabah gecə olacaq inşallah bizlərin rəsmi rüsumumuzda.
Vaqan, əlləriniz çox ağrımasın. Bu bərnaməzi xahişəm, fəqət təqviyyət eləyəsiniz ki, bizlər baxaq, ruhiyyəmiz çox-çox açıq olsun. Başımız üstə, gözümüz üstə. Siz də özünüzə yaxşı baxın. Çox sağ olun ki, zəng elədiniz bizə. Çox sağ olun. Vaqan, çox sağ olasınız. Bu bərnaməz vaqan ərzişli bir bərnamədir. Çox sağ olasınız. Sağ olasınız. Çox sağ olun. Özünüzə yaxşı baxın. Miyanadan başqa bir arayan qardaşımız, vətəndaşımız var. Buyursunlar. Eşidirik Miyanadan. Salam, Acar bəy müəllim. Yorulmayasınız. Canım mənim, çox sağ olun. Neşərəm, Yanar bəy, Yaşar bəy. Onların da bərnamələrində Yanar bəyin zadın baxaram. Sənin də, yəni bizim Allah şəhərdə eşq isən ürəyimdə var, ruhsan mənim ürəyimdə. Acar bəy. Ürəyinə qurban olum, yaşayasən səni. Çox sağ ol. Başıva da. Siz də mənim üçün bir dənə səni qoymaram bərnamələrin rədd ola. Səni Yanar bəyin. Həmişə qulaq asıram. Mən də işdən gəlmişdim. Bu yorğunudum, bilirsiniz, yatan da gördüm bərnamız var, zəng elədim. O çillə, çillə gecəsin sənə, Yanar bəyə, o həyat yoldaşlarınıza, ailəyə. Xüsusən o gün Azərbaycanımızın güneyində olanlara, hamısına təbrik deyirəm, hamısını can kimi bağrıma basıb öpürəm. Başınıza dolanım hamınızın. Çox sağ olun, sağ ol. Çox sağ olun. Mən də sizə qurban olum. Sizin sağ də çilləriniz mübarək olsun. Hə, çilləriniz xeyirli olsun, sağ olun. Acar bəy, başıva dönüm, Acar bəy, mən də... Başqa bir... Əlo, Acar bəy. Canım qardaşım, buyurun. Nökərəm, Acar bəy, mənim də iki dənə oğlum var. Birinin adı Yaşardı, birinin adı Babək. Bəh, bəh. Onların da salamı var sizə. Atalı, analı olsunlar. Həməşə ata-ana kölgəsində, vətən kölgəsində yaşasınlar. Mən çox sağ olun. Başınıza verin. Fəqət onları dərs deyirəm, fəqət Azərbaycan yolunda xidmət edir Azərbaycana. Bu ayrı yerə yox. Sağ olun, sağ olun. Çox sağ olun. Gözəl Zəncandan başqa telefonumuz vardı. Hə, yox, elə bir kəsilibdi. Təbrizdən, bəli, Təbrizdən arayan vətəndaşımız buyursunlar, eşidirik Təbrizdən. Əlo. Canım. Əlo. Canım, buyurun, buyurun eşidirik sizi. Buyurun. Əlo. Səsiz var, buyurun. Buyurun, buyurun. Əlo, salam Ərzəliyəm. Salam bizdən, canım, buyurun. İlqar. Əlo. Eşidirəm, qardaşım, buyurun, buyurun. İlqar bəy, buyur. Azər bəy, sizə Yanar bəyə, Yaşar bəyə, Rıza bəyində doğum günün qotu verdi. Sağ olun, Asıl. Çox təşəkkür edirəm. Çox sağ olun, çox incəsiz. Çox sağ olun, çox sağ olun. Qardaşım, istəyirdim bu tillə gecəsindən danışırdınız. İstəyirdim o gecəcəyin o böyüklərimiz, böyük analarımız, atalarımız ki, yığışardık bir kürsünün başında. Onlardan deyəm. Buyurun, buyurun. Onlardan söyləyəm sizə ki, gedərdik böyük anaların, ataların evinə kürsünün başında yığışardıq bir yerə. Gecəcəkdən o qədimki rəsmlərimizdən, boyatılardan deyərdilər bizə. Nədir olub ki, indi gedirik bir əmi övünə, əmoğlu övünə. Bir dənə uşaq oturur orada, nənəsi ona pas deyir. Görürsən, oturmuşuq bir yerdə, böyük bir ağbilçay anamız, məsələn, türkü boyası deyil. Bir dənə təzə gəlin, təzə bəy, uşağına iftihar eləyir ki, farsıza deyir ki, pesərəm bir ay inza beşim, məsələn, farsı bir kəlmə ilə danışır. Onda sillə də bizə heç olur, günlər də bizə heç olur. Biz elə sizləri baxanda bir görürük, öz dilimiz nədir, öz birliyimiz nədir. Bir də istəyirdim, sonra icazə versəz, ana dilinə görə bir şey deyirdim. Buyur canım mənim, buyurun, buyurun. Mənim ana dilim, mənim kimliyim. Mənim ana dilim, mənim kimliyim. Pasportum özümə öz hakimliyim. Mənim mənliğimi danışar füsün, qarlığı, bozorqvarı, kəmalı ağrıdır dilin. Yurdum varlığı, vətənim varlığı, sənin varlığına bağlıdır dilin. Mənim ana dilim sehri, sehrim, möcüzəm. Səfərlər qırar, qapılar dağıdar.
bəzən bir kəlmə ən dərin fikrim, üstünə nur salıb dəlalandırar. Fərqini bilməyən ağdan qaranın, adam var bu dili yat sayır bu gün. Dədəsi bu dildə dipəyər aldıb, özü özcə dildə banlayır bu gün. Hansını söyləyim, misimi, dəmirimi, yalnız öz səsi ilə zincil dəmiri. Mis səsi bənzəməz dəmir səsinə, onların səsidir, onların dili. Bənzəməz bülbülün təranəsinə, qarqanın qarıltısı, hot-hot təranəsi. Vətəndən uzaq, vicdandan bir xəbər, vəzifə kürsüsü həramdır sənə. Vətənin dilin sevməyən alçaq, vətənin törəyi həramdır sənə. Məndən bu qədər, Yanar bəy. Sələm göndərdim bütün qarlı dumanlı dağlardan, ələm çıxmışdı meşiyə. Qəşək dağlarımızı duman tutub, qar yağır, inşallah bu qarlar da ərir, yaz üçün gedir. Urmu gölünlə doldurar. Allahdan istəyim budur ki, dövlətdən, millətdən bizə bir iş olmadı. Məcər bu yağışlanın, bu qarranın, bəlkə bir dənizi doldurduq, gölü doldurduq. Məndən bu qədər. Sələm günlərə. Çox sağ olun, çox sağ olun. Yaşayasın. Təşəkkür edirəm. Tehrandan bir başqa qardaşımız. Canım, buyurun. Bəli, mən Yanal bəydən öz dilimiz silahıdır eləmədim. Buyur, əzizim, buyur. Bəli, mənim vəzə gətdin, Azəryar bəy. İstəyirəm bir dənə də balaca şey, o, növbət sizin daha bağışda sən Allah. İstəyirəm bir balaca da şey oxuyam. Məni doğrudan sən vəzə gətdin, qurban sənə, gözlərlə qurban. Tamam, buyurun. Qələmin əldəsi neydi, belə hicranı yazan. Elimin taleyinə ayrılıq unvanı yazan. Qələmin əldəsi neydi, belə hicranı yazan, elimin taleyinə ayrılıq unvanı yazan. Anamın qəlbini böldün, neçə yol parçaladın. Elimin gülşənlə bir belə tufanı yazan. Bu nə tufandı, bahar fəsli xəzan etmədədir. Bu nə tufandı, bahar fəsli xəzan etmədədir. Nə bilim, bəlkə təbiyyətdir bu soğudanı yazan. Qanımın şəhdini qatdığın adı tərkibilərə. Qanımın şəhdini qatdığın adı tərkibilədin. Dilimə, ellərimə, məskəni Tehranı yazan. Yanasan sən də mənim tək, ürəyim qan olsun. Yanasan sən də mənim tək, ürəyim qan olsun. Qarabağ ölkəsinə sonra bu fərmanı yazan. Ey iyitlər, ayrın ölkəmizin xatirinə. Ey iyitlər, ayrın qeyrətinizin xatirinə. Qoymayın bir də yazar zülmülə noxanı yazan. Sizin hamıza qurban olum, hamızı qucaqlayıram, öpürəm, sağ olasın. Çox sağ olun, mən də sizə təşəkkür edirəm, öpürəm sizin ürəyinizi, çox sağ olun. Binabdan başqa bir telefonumuz vardı, qulaq asırıq, onları eşidirik, buyursunlar. Canım, buyurun. Alo. Canım, zəhmət olmasa televizyonunuzun səsini bağlayın, səs qarışmasın. Qurban olun, buyurun. Çox gözəl iş gördüm, buyur. Alo. Canım, buyur. İnadın zavuşdun, mən zəhmiyam. Yaşar bəylən, Azər bəy, sən məni gədim, kürsübü gözüb gədim halıma saldın. Canım, buyur. Eşidirəm. Eşidirəm, canım, buyur, buyur. Sənin kürsün məni gədim, saldın, kürsünü alıram, təşkin. Üçkündə qarşısı yoxdur. Biz onu kürsünə qarşı çəkərdik. Ver mənim əlimə. Qarpızımız buradadır, qurban olum. Qarpız buradadır, birazdan sonra kəsəcəm. Burada. Hə, bəl, inaqdan mən Zavuşda, yaxın Zavuş kəndindən dəxiliyam. Qarpızı qoydur, Altəli, qarpızı qoyulur, ha. Ver. Canar bəy. Yox. Canım, bəl.
Tamam, siz hoş geldiniz. Hamısı birine selam edeyim. Kimi olsun da selam edeyim biliyorlar. Çok sağ olsunlar. Siz de bizim dilimizden, bütün ailenize, dostlarınıza, hamıya selam getirin. Ürəyinizi öpürəm, təşəkkür edirəm. Bizi sevindirdiniz. Çok sağ olun. Çok sağ olun, çok sağ olun. Bəli, təşəkkür edirəm bütün o gözəl qardaşlarımızdan ki, bizə zəng elədilər, bizi sevindirdilər. 10 dəqiqə zaten bizim zamanımızdan qalır, çox qalmır. Biz bu 10 dəqiqənin içində, mən ürəyim istərdi ki, öncə bir şeir oxuyacaqlar. Yaşar bəy bir şeir oxuyacaq. Bilmirəm, olmasa o stüdyo ilə Rauf bəydən bizə bir İlgi versin. Verilişimizin davamı yer varsa vardı. Biz artıraq, olmasa ki başqa. Bizə lütfən bilgini verin ki, verilişi nə qədər idamə eləyə bilir. Yəni artıra bildik mi ya yox? Bəli, Heydər baba, Heydər babaya salamda şəhriyarımız Çilliyə görə belə deyir. Qarı nənə gecə nağıl deyəndə, külək qalxıb qapbacanı döyəndə, mən qayıdıb bir də uşaq olaydım, bir gül açıb, ondan sonra solaydım. Bayaq qardaşımız deyir, görəsən ki, insan bir də qayıdıb uşaq ola bilər. Məncə, insanın içində nə qədər incəlik varsa, xəyal gücü nə qədər çox olursa, o qədər hər işi görə bilər. İnsanın görə bilməyəcəyi bir iş yoxdur. İnsan qorxuları ilə yaşayarsa, ümitsizliyi ilə yaşayarsa əgər, insan heç bir şeyə əl çata bilməz, əl tapa bilməz. Onun üçün mən belə inanıram. Hətta insan həbsdə olduğu zaman, dustaqda olduğu zaman azadlığın tam qucağında yaşaya bilər. Qəhrəmanlıq budur. Çünki o insanlar öz azadlıqlarından başqa insanların azadlığı üçün keçirlər, vaz keçirlər. Onlar məncə daha dəyərli, daha çox azad insandırlar. Çünki deyir, azadlıq o anıdan başlayır ki, sən azadlıq uğrunda ilk addımını atmaya qərar vermişsən. Xoşbəxtlikdə insan xoşbəxtliyi düşünərsə, dünyaya görə, insanlara görə sevgisi olarsa, təbii ki, o insan xoşbəxt bir insandır. Mən istərdim ki, Yaşar bəy şeirlərini oxusunlar. Biz yavaş-yavaş görək nəyini oxuyuruq. Xoş, Yaşar bəy. Buyur, qardaşım mənim, buyur şeirinizi oxuyun. Azərər bəy, çox sağ olun bu vaxt ayırdığınız üçün. Mən bir çox bilgilər var idi, onlar qaldı, vaxt edə bir yoxdur. Hala bəlkə vaxtımız olsun, Yaşar bəy. Kimlə gedəsə, ədəbiyyatımızda necə gedir, əhsanələrimizdə və folklorumuzda necə gedir, bunu da açıqlamaq istərdim. Amma təəssüflə elə bir vaxt azdır. Bilə bir iki şeir oxuyaq, yəni elimiz üçün. Olur, çox da gözəl olur. Şeir eşidərik, ürəyimiz açılar. İzin versəz, mən... Buyur, Yaşar bəy. Buyurun, buyurun. Mən Azərbaycan folklor dediyimizdə, mən Güney Azərbaycanda bir bütün şairləri sevirəm. Hətta şeir yazanları da sevirəm. Amma bu şairlərin içində gerçəkdən o yerli bazlıq olmasın, Azərbaycan folklor şeir atası Nadir İlahidir. Yəni, mən belə baxıram, bir çox yazarlar da, tənqidçilərimiz də belə görür. Yəni, Nadir bəy İlahi Azərbaycan folklor şeirinin bugünkü yəni, atası deməkdir. Onun bir gözəl şeiri var, onu oxumaq istərdim. Buyur, Yaşar bəy. Bətə qısadır indi. Məni heçə puça yaşamaq yorub, yaşamaq yorub. Məni heçə puça yaşamaq yorub. Kaş elimdən ötürü ölə biləydi. Kaş elimdən ötürü ölə biləydi. Ürəyim olaydı bir tikə çörək. Onu da el ilə ölə biləydi. Xalqın düşmanına olaydım yağı. Xalqın düşmanına olaydım yağı, bir gözdə görəydim qaranı ağı, bütün insanları insan sayağı, iki gözlərimdə cilə biləydi. Köhnətdim dünyanın az çox təzəsin, dabdım min nimətin varım məzəsin,
Demirəm tapaydım həyat gözəsi, bir də göz yaşını silə biləydim. Nadirəm sel itirə sınıq gəmi ilə, sinsimiş eşqin kəsri kəmi ilə, min göz ağlasam da ellər qəmi ilə, demərəm bir ağız gülə biləydim. Demərəm bir ağız gülə biləydim. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Çox gözəl, çox gözəl bir şeirdir. Mən də burdan şairlərimizə eyni halda, üstəlik nadir ilahi qardaşımıza gələnin var olsun deyirəm. Həmin ki, yəni nadir ilahi sənin ürəyində yaşayır, özü bir dənə böyük nemətdir. Yəni, bu çox-çox mühümdür ki, bir insan eləyə bilər, insanların ürəyində yaşasın. Çox sağ olun bu axşam olduğunuz üçün, varlığınız üçün. Özünüzü həməşə qoruyun, özünüzə yaxşı baxın, həməşə belə köksək qalın. Belə canlı təravətdir, belə hallı, həyat dolusu bir yəni vücuda yəni malik qalın həməşə. Yanar bəy, sənə heç nə bir şey demək olmaz, çünki sən artıq yaşamısan, yaşamağın ötəsində yaşadırsan. Çünki sənətçi olmaq yaşamağın ötəsində yaşamaqdır. Çünki bir insan birini yaşadırsa, o O, daha başqa yaşayasın, bir şeydir. Çox sağ olun, çox sağ olun. Bu anıda Yaşar bəyim dediyi kimi doğrudur. Bizdə bir çox bilgilər vardır, ürəyimiz istər paylaşaq başqa zamanda, başqa yollardan, başqa yerlərdən, başqa proqramlardan mütləq paylaşacaq. Çünki hökm bu dər ki, həttimən çillə gecəsi ya çillə axşam olsun, insan bizim televizyonumuz var, öz televizyonumuz var, fərqli-fərqli, rəngli-rəngli pəncərələrimiz var. O pəncərələrin bir neçəsindən ki, imkanımız, yəni bizim yaxınlığımızdadır, əlimizdədir, onlardan mütləq çillə axşamına görə paylaşacaq. Mən bu işi mütləq görəcəm və hətta dəvət edərəm qardaşlarımızdan Yaşar bəydən, içərisində o oxuduğu, bildiyi bilgilərini elə-beləsi qalmasın, gəlsin, sizlə paylaşsın ki, o insan üçün paylaşdıqca bir bilgini, eyni halda bir sevgini varı daha çox alır. Yəni, məhəbbət insanın İç həyatında olan varlığı qurtulmaz, tükənməz bir varlıqdır. Verdikcə çox olar. Siz də bir-birinizə həmişə pay verin. Hər zaman belə dəblərimizi, ənənələrimizi təkcə bir kürsü ilə deyil, amma insan elə çox balaca bir şey ilə də vətəni qoruya bilər. Yetər ki, insanın içində vətənə olan ancaq borclu hiss eləyən sevgisi olsun. Yanar bəyin səsi ilə, gözəlliyi ilə ələyən bağlayaq işimizin, çünki musiqinin üstünə bir şey yoxdur. Musiqi hər şeyin ötəsində yaşayan bir varlıqdır. Buyur, Yanar bəy. Çox sağ olun. Ömrüm
varken azad yaşa, mərd yaşa. Oyun eymə heç paşaya, heç xana. Ömrün varken azad yaşa, mərd yaşa. Oyun eymə heç paşaya, heç xana. Hamuk kimi kırcana san düşmana. Ayrarlar, ayrarlar giyerler. Hamuk kimi kırcana san düşmana. Kavuşmasak sel kimi, her zekmeye nağme koşsak tel kimi. Birbirine kavuşmasak sel kimi, her zekmeye nağme koşsak tel kimi. Kese her nav kese, doğunaysa yel kimi. Ayrılmayan sınanı soktiyenler. Her nav kese, doğunaysa yel kimi. Ayrılmayan sınanı soktiyenler. Ayrılmayan sınanı soktiyenler. Kırıl tek öz eline arkalan. Arkasıza çorunlu diyenler. Özlüğünden ayrılan olur kimi. Özlüğünden ayrılan olur kimi. Arsalayıp denemeyip yeller. Koroğlu tek öz eline arkalan. Canım çok sağ olun, yaşayasın, sağ ol, yaşasın, sağ ol, sağ ol. Canınıza evet. Siner olsun. Çok sağ olun ki. Çok sağ olun, bəli. Gözəl yaşattınız. Biz üçün ki bir gözəl gecə oldu. Arzum budur ki elə elimiz üçün də, tamaşaçılarımız üçün də gözəl bir gecə olsun. Əlbəttə biz bu il çillə deyərlər, bir hərdən bəzi günlər var, bir ilə iki seyir düşər. Çillə bir il bizdə iki dəfə oldu. Bir böyüm, bir də ki sabah. Güneydə çillə gecəsi olacaqdı. İnşallah elə indidən bir daha təbrik deyirik. İnşallah ömrünüz də belə çillə gecəsi kimi uzun olsun. Bax, həmişə belə şad, həmişə başuca anlaşıq yaşayasın. Çox sağ olun. Çox sağ olun. Çillədə yani kürsü qurmaq çox çətin bir iş deyir. Biraz çətindir. İndi çox evlər vardır ki, insan baxır görürkən biraz çətin ola bilər. Amma elə də çətin deyir. Qurun, kürsünüzü qurun, kürsünü isti saxlayın. İsti saxlayın ki, kültürümüzü, dəbimizi, özümüzü, vətənimizi, gələcəyimizi, hər bir şeyi isti saxlamış olaq. Bizim ocağımız nə qədər yanar olsa, ocağımız nə qədər gür yanarsa, heç bir zaman sönməzsə, o qədər biz da o qədər güclü olacaq. Analar hər axşam bala məcdur deyə bir süfrə salardı. Ocağın odla qalardı. Daş dibək dəstədə bir küftə salardı. Ətri göydə calanardı, qol iyindən boğulardı. Birisi buxça kimi dolma biçərdi, sar yağdan da tökərdi, içinə torta çəkərdi. Biri bir küpdə qışa şorba tutub qovrulu ətdən çağırardı qonağın ya şəhərdən ya da kətdən. Səxsi qablarda quru daşı çəkən kim, onu bəh-bəhlə içən kim. Bolu dudadlı xürəklər, rəhbər ətamlı yeməklər, tortalı, işli çörəklər, göyə bax. Göydə də umsundu mələklər, hərə bir süfrədə minlər dadı almış. Hər yeməkdə adı ya da bir yadı salmış. Məncə o dar küçənin hər dadı balmış. Biz o bal dadı heç bir zaman unutmayacaq. Unutmayacaq ki, vətənimiz unudulmasın. Kimliyimiz, kültürümüz, hüviyyətimiz və sevgimiz unudulmasın. Bir-birimizi daim sevməklə, bir-birimizə arxa durmaqla, minnətsiz məhəbbət payı verməklə və dəblərimizi qorumaqla. Yaşasın vətənimiz. Hər daim Azərbaycanla qalın, Azərbaycanlı qalın. Siz yaşayın, yaşasın ulu Azərbaycanımız. Buyurun. Buyurun, sözünüz varsa, mən sağollaşdım, öpdüm millətimin ürəyini, siz də sağollaşın. Əlbəttə qarpızı kəsmədən qudafiləşməyəcəyik. Kəsərik, tamam kəsərik qarpızımızı, qarpızımızı kəsərik kəsəsində sağollaşmış olaraq. Bir şeyi unutdum, Azərbaycanlı qalın. Buyur. Mən Xiyoda... Burada biraz yerli bazlıq deyək də, hər halda. Mən Xiyoda, o, bəlkə indi bir sıra öyrəncilərim baxır bu verilişə. Deyər ki, bizim ağamız, ağa deyərlər. Elə, müəllim ağa deyərlər.
bizim ağamız getdi, bizi unutdu. Yox, unutmamışam. Sizə də bu çillə gedəsin, öncəliklə təbrik deyirəm. Ürəyim hər yerdə olsa, inanın, sizləndir. Sizin varlığınız, sizin kimliyiniz hər zaman bizlər üçün önəmlidir və sizin üçün də önəmli olacaq. İnanıram ki, o klasda dediklərimi yerinə yetirəcəksiniz. Sevimli öğrencilerim. Buradan öz dərin təşəkkürlərimi bildirirəm ilə həm Yanar bəydən, həm Azərər bəydən, həm arxada çalışanlardan Rauf bəydən və başqa dostlardan ki, zəhmət çəkdilər. Gerçəkdən bu gözəl bir mərasimi keçirdik. Əgər izin verirsəzsə, mənim bir dənə də özümə aid olan bir şeirim var. Xiyo çayı mənzuməsidir. Bir qısasını... Biraz məsələn, qısaltma, Yaşar bəy. Keyici gözəlimizdə parçadır. Oldu. Bir, əgər bir şey varsa, bağlama ilə inşallah... Bağlama ilə gəlim, yəni neyə gəlim? Bağlama daha yaxşı gəlir. Tamam. Bu, həmşəhərlərim deməsində getdi, bizi unutdu. Yox, unutmamışıq. Beş olsun xiyollara. Vətən eşqi ilə, xiyo eşqi ilə, Azərbaycan eşqi ilə, bütün dünyanın başa başında olan Azərbaycanlıların eşqi ilə yaşayırıq və yaşayacaq da yəni. Bu heç vədə ürəyimizdən çıxmayacaq. Bir xiyo çayı mənzuməsi bunu açıqlayayım ki, Azərər bəy, bir mənzumədir ki, Heydər Baba'nın qoşması, yəni Heydər Baba qoşmasına bənzər bir şeydir. Amma biraz fərqlidir, fəza fərqlidir, təbiət fərqlidir. Özünüz bilirsiniz ki, Heydər Babaya çox belə nəzirə yazılıbdır. Bir 80 dənə, 100 dənədən çox bir nəzirə yazılıbdır. Mənim ki, o qədər güclülər, amma mən də hər halda bir xiyo çayımız var da, xiyoda ora məni, ora məni böyüdüb. Onun üçün istədim bu borcumuzu vermiş olaq. Mən şair deyirəm, şeir yazaram ama hərdən. Şeir ya, ehsasımı yazaram. Xiyo çayı, meşin sənlə gözəldir. Xiyo çayı, meşin sənlə gözəldir. Təbiyyətdə gözəlliyin özəldir. Yazın çayı, payızların xəzəldir. Sən Tanrıdan göndərilmiş bir paysa, təbiyyətdə taysız-saysız bir çaysa. Bir gün olar qurbətlərə düşərəm, sənsizlikdən alovlanıb pişərəm. Fərhad kimi dağdaş eşərəm, onda gəlib çaylaqları yoxlaram, bağlarında bir dincəlib yoxlaram. Çay üstündə Mustafa'nın qəfəsi, muğam səsi qəfələrdən gəlməsi, bülbüllərin gözəl-gözəl nəğməsi, min rəng ilə bəzəklənmiş çırağı, şənli edər ora gələn qonağı. Xiyo çayı, Araz dayım qurbətdə, sənsizləyib Bakı kimi cənnətdə, hamı bilir vətən şirin əlbəttə. Bir gün mənə səndən deyib ağladı, ürəyimi qərib yerdə dağladı. Gəncliyimdə səndə sevgi bulmuşam, sevgim gedib, indi yalqız olmuşam. Dərd əlindən solan gül tək solmuşam. Hər gün gəlib orada çoxlu gəzərdim. Səndən onun izlərini səzərdim. Xiyo çayı səndə ömür qoymuşam. Bağlarında yara alma soymuşam. Sevdalığı səninlə mən duymuşam. Məndə çoxlu xatirələr bitirdin. Məndə çoxlu xatirələr bitirdin. Bilməm nədən sevgilimi itirdin. Bilməm nədən sevgilimi itirdin. Çox sağ olun. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Hər daim Azərbaycanlı qalın. Azərbaycanlı qalın. Siz yaşayın ki, Azərbaycanımız yaşasın. Çox sağ olun. Çox sağ olun. Yaşayasınız, hop, biz o qarpızımızı bir kəsək. Zamanımız bitti burada.
tamam oldu. Falan. Aha. Bağlandı fiir. Tamam varıq. Aha. Zaman var yox. İcazə buyurun. Elə qarpızın üstündə bitirək də proqramımızda. Beylər, icazə yazın. Buyurun canım, buyurun, buyurun. Babaş Bey, elə proqramımız da qarpızla bərabər bitsin. Cevabı. Silləriniz mübarək olsun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Yaşayasınız, sağ olun. Ha. Çox sağ olun. Çox sağ olun. Sağlıqla qalın. Həmişə şad olun. Silləriniz bir daha mübarək olsun. Eyvallah.